Bu günlərdə paytaxt sakinləri arasında 2013-cü ilin adamı kimdir adlı sorğu keçirdik. Sorğuda iştirak edənlər arasında bir nəfərin dedikləri maraqla qarşılandığından həmin şəxsin müsahibəsini tam şəkildə sizə təqdim edirik. Belə deyilən adamı nə deyim? Kimsə nəsə eləyəydi millət üçün seçəydi. Millət üçün heç kimi çıxın eləmirəm. Xalq nə gündə? Heç olmasa pensiyaları bir 70%, 80% qaldırsaydı prezidenti seçərdim ki, cəmaat dolanardı. Rüşvətin qabağı alınsaydı, yenə də kimisə seçmək olardı. Amma özünüz görürsünüz, belə acınacaqlı bir vaxtda təhsildə dəyişiklik yox, təbabətdə yox, elmdə yox. Ətalət də Azərbaycanda. Ətalət olan yerdə deyilən adamı kimi seçmək olar ki. Bir əlləyiş olan yerdə seçə bilərsən. Qarabağ alınardı, kimisə seçərdi. Bu boyda faciələrin, bu boyda negativin qabağında ilin adamı, gülünc olar biraz ilin adamı kimi seçsək. Mən Azərbaycanda elə bir adam görmürəm. Bəlkə mən pessimistəm, baxın optimist kimisə taparsınız seçər. Amma fakti ki, budur ki, bilirsiniz, hər şey o göstərmək üçündür. Hər şey harasa göstəririk ki, bizdə hər şey yaxşıdır. Əgər eşitmək istəyirsinizsə, deyimsə, bu əsəri vaxtın xatırladır. O, biz göstəririk bütün dünya ki, Azərbaycanda hər şey yaxşıdır. Binalar tikirik, yollar çəkirik, onu eləyirik, bunu eləyirik. Amma daxildən baxanda, onların hamısının arxasında durur korrupsiya, oğurluq, xalqın çətin vəziyyəti. Binaları tikirik kimin puluna, bu xalqdan oğurlanan pulun, neftin puluna. O neftin pulundan amma yetim yüsürə. İnternatlarda, yetim evlərində qalan uşaqlara, xəstəxanalarda, elə Qarabağ əlillərinə və yaxud başqa xəstələrə nə verilir? 127 manat ikinci qrup əlil pul alır. 127 manatla bizim hansısa bir nazirimiz bir ay dolana bilər. Gəlin belə bir... O nazir bu xalqa xidmət eləmək üçün seçilib də. Amma o nazir xalqın qanını içir axı. Nazir balaları 127 manatla dolana bilər. Bilirsiniz, həqiqətə gedəndə çoxdur. Elə göstərək ki, biz haradasa nəsə... Elədi. Kimin pulunu elədi? Neftin puluna, qazın puluna, iqtisadiyyata baxaq və yaxud apteklərə baxaq. Dərmanlar gəlir Azərbaycana su qiymətinə, amma satılır 300, 500, 800 faiz yuxarı qiymətinə. Cəmaat alır, söyə-söyə çıxır. Çoxu da heç ala bilmir. Xəstə uzanıb evdə deyirsən ki, bala malicə olun, deyir, neynə malicə olunum? Xəstəxanaya gedirsən, rüşvətdir. Həkimə deyirsən, niyə rüşvət alırsan? Deyir ki, maaşımı versin, normal mən rüşvət almayayım. Bilirsiniz, hamısı da bir-birinə bağlı gedir. Amma biz deyirik ki, ilin adamı seçək, kimi seçək? Yaxşı, çıxaq tərifləyək, qışqıraq, yaşasın, yaşasın. Kim yaşasın, nəyə görə yaşasın? Bax, belədir, indi mən bir hissəsini dedim problemlərin.